Ya da doğrudan her şey bütün sahələr üzrə bu qədər qaranlıqdır. Harda işıqlıdır var məsələn? Yox, məsələn deyirsiniz ki... Yox işıqlıq, bəli. Tam səmimidir. İşıqlığım işıqlığı yoxdur. İşıqlığım işıqlığı elə barmaq soxublar. Elə o bizim su idarəsi bilirsiniz də turba patlayanda gəlir o pas... Paz deyirlər. Söyü mənim də deyirəm. Baxın şəhərin hər yerində turba partiyanda pas vururlar. Ki, bunlar bu 20-ci əsrin texnologiyasıdır. Borunu təmir. İndi biz işıq gələn yerə pazı elə çalırlar ki, bu məmurlar. İşıq filan. Bax, indi bir mənə zəng ediblər. Xaçmaz yalama buraxılış məntəqəsi var. Minlərlə maşın, 1800 deyilənə görə. İndi olsun 1000 maşın. 1000 maşın meyvə tərəz orada məhv olur. Furaların içində bütün bu Şəmkir zonası gedib evini, eşiğini qoyub banka, bulan bankına, kredit götürüb istixana açıb, pomidor əkib, xiyar əkib, nəminəsə əkib, indi aparusiyaya satmağa, bizdən bilmirəm, 3000 rəsmi, 2500 qeyri rəsmi hər maşından pula, bu maşından 5500 xeyir götürməyəcək. Bax, bütün hamısı oradadır, geçsinə, çəksinə, desinə, Tural bəy. Mənim belə parnikimiz adım yoxdur ki, istixanam yoxdur ki, deyəsə, Tural bəy öz pomidorlarının dərdini çəkir. Düzdür, yox. Arkadaş, neyim ki, o aparır dollar gətirməkdən, səfər müəllim, dollar. Onlar dollar başlayacaq, manatsa deyilmirlər. Dollar gətirirlər sizə yibirtməyə, siz şirkətlərə verməyə. Niyə bıraxmırsınız onlar? Deməyin bəy mən indi. Niyə demir? Gönçü də Ayfədəl məlum. Şəmkir aparacaq, Şəmkirdə aparacaq, pomidoru satacaq, rubl eləyəcək, rublu da dollar eləyəcək, gətirəcək bura ki, sənin şirkətlərinin geçsin, nəsə alsın. Sən kürəkəninin şirkətindən, oğlunun qızının şirkətindən sənə gətirir də, sənə daşıyır də, bu daşısın da. Səndən aparmır ki dolları, sənə dollar gətirmək üçün gedir də. Bu ölkə gətirilənə 50 qat vergi rüsum qoyur başa düşdü. Bu ölkədən apardı, bu qədər pomidor yiyəcək sən.